Nazirlikdən tır sürücülərinin etirazına rəsmi açıqlama verilib. Açıqlamanın diqqətinizə çatdırıram. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi 4 tır sürücüsünün etiraz olaraq Bakının Heydər Əliyev prospektini bağlamasına Nazirlik yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin ittiham etməsinə münasibət bildirir. Nazirlikdən hitaza bildirilib ki, ötən ilin iyun ayından etibarən avtomobil nəqliyyatı Xidmətin beynəlxalq daşıma icazələrinin bölüşdürülməsi prosesi yeni və şəffaf mexanizmin tətbiqi ilə həyata keçirilir. O qədər şəffafdır ki, bunların açıqlamasına bax. O qədər şəffafdır ki, 4 dənə tır yolu bağlayıb. İcazələrin bölüşüsü prosesində daşıyıcıların özləri də iştirak edir, bölgü nəticələri daşıyıcıların assosiasiyasının saytında dərj edilərək ictimaiyyətə əlçatan olur. Əvvəllər mövcud olan mənfi hallar tam və bir mənalı dayandırılır. Taşıyıcılar bölgü nəticəsində onlara ayrılmış icazə blanklarını nəqliyyat xidmətindən tam maneəsiz əldə edirlər. Məlumat üçün bildirək ki, icazə blanklarının sayı məhdud olduğundan həmin blankların qabaqcadan real tələbatdan artıq sayda alınması Digər yerli daşıyıcıların qanuni mənfəətlərinə zərər vurmaqla yanaşı, ümumilikdə beynəlxalq daşıma hərəkatı keçirən Azərbaycan daşıyıcılarının xarici bazarlara çıxışını məhdudlaşdırmaqla bazardakı mövqelərinin zəəiflədilməsinə səbəb olur. Bu istiqamətdə Nazirlik tərəfindən Azərbaycan Beynəlxalq Avtomobil Daşıyıcıları Assosiasiyası ilə əməkdaşlıq edilir və daşıyıcıların real tələbatı haqqında məlumatlar mübadilə edilir. Yalnız bir daşıyıcı Rəmis Cəfərov belə bölgəyə qarşı çıxaraq özünə əlavə imtiyazlar tələb edib və dövlət orqanını təhdid etməklə məsul olur. Bəli, onun torbasını tikir nazirlik. Nazirlik Rəmis Cəfərov adlı adamın torbasını tikir. Açıq şəkildə məlumdur. Baxın, bir yalnız bir daşıyıcı. Rəmis Cəfərov belə bölgəyə qarşı çıxaraq özünə əlavə imtiyazlar tələb edib və dövlət orqanını təhdid etməklə məşhur olur. Bu nazirliyin torbasıdır davam edir. Bundan əlavə, nəqliyyat xidmətini məsul əməkdaşlarının dəfələrlə qəbul edərək, mövcud qanunvericilik barədə müvafiq izahatlar verməsinə baxmayaraq, Rəmis Cəfərov müxtəlif vaxtlarda şantaj və qorxu yolu ilə, ehtimal olunan real tələbatdan artıq sayda icazə blankının alınması məqsədi ilə ictimai qaydanı dəfələrlə pozaraq qanunsuz əməllərə yol verib, hərəkətləri xidmətin normal iş ahyangını pozub. Yalan Əminliklə deyirəm. Yalan informasiyanı oxumağa davam eləyirəm. Sonuncu dəfə 27 dekabr 2021-ci il tarixində Rəmis Cəfərov növbəti bir qanunsuz əmələ yol verərək xidmətin normal iş ahyangını pozub, nəticədə xidmət Nərmanov rayon polis idarəsinə müraciət edib və polis əməkdaşlarının müdaxiləsindən sonra yük avtonəqliyyat vasitəsi xidmətin inzibati binasının qarşısından götürülüb. Rəmis Cəfərov Varəsində məhkəmənin qərarı ilə 15 sutka inzibati həbs qərarı çıxarılıb. Allah Allah. Rəmid Cəfərov bunlarla döyüşürmüş ki, Mət mətbuatın xəbəri yoxu imiş ki. Rəmid Cəfərov Rabitə Nazirliyi ilə içəridə döyüşürmüş. Davam eləsin görək Rabitə Nazirliyi daha nə yazır. Rəmid Cəfərov əvvəllər də bir sıra qanun pozuntularına yol verib. Yazğın bütün boyununa yığacaqlar hər şeyi. Belə ki, Ədliyyə Nazirliyi, Bakı şəhəri, Surxanı rayonunun icra və probasiya şöbəsi Nəqliyyat xidmətinə ünvanladığı 17 yanvar 2018-ci il tarixli məktubla lizinq müqaviləsi əsasında əldə etdiyi avto nəqliyyat vasitəsini qanunsuz yolla ölkədən çıxartdığına görə ona avtomobil nəqliyyatı ilə daşımalar üçün müvafiq icazələrin verilməsinin dayandırılmasını və verilmiş icazələrin etibarsız hesab edilməsinin təmin olunmasını xahiş edib. Digər bir daşıyıcının 17 yanvar 2019-cu il tarixli məktubuna əsasən Rəmis Cəfərov ona məxsus 90 X 844 99 ZA 042 nömrəli nəqliyyat vasitəsi ilə 1 avqust 2018-ci il tarixində Türkiyə Qazaxstan marşrutunda beynəlxalq nümunəli MTA Nəqliyyat qaiməsində şirkətin qusdar üsulla hazırlanmış saxta ştamplardan istifadə edərək Türkiyədən Qazaxstana daşıdığı yağ salfetka yükünü Gürcüstanda bütün məsulları ilə əvəz edərək Rusiya ərazisinə keçib və orada yükün hamilən şirkətlərə təhvil verib. Nəticədə baş vermiş hadisəyə görə bu şirkətə Rusiyanın gömrük orqanları yükün ünvanə çatdırılmaması və qara siyahıya salınması barədə xəbərdarlıq edib, onun işgüzar nüfuzuna xələl gətirilib. Bu il Rəmis Cəfərov naqdiyyət xidmətindən müvafiq icazələr almayıb. O, xarici ölkədən yüklə. <coughs> yüklənmiş naqdiyyat vasitəsi olduğunu bildirdikdə, icazəsi olmadan bunu necə etdiyi sorğu olunub. Məsələyə aydınlıq gətirmək və dövlət orqanı ilə əməkdaşlıq etmək əvəzinə Rəmis Cəfərov naqdiyyat vasitələrini şəhərin mərkəzi prospektinin ikinci zolağında saxlayıb. Rəmis Cəfərovun beynəlxalq daşımalar sahəsində qüvvədə olan Normativ hüququ aktlarının tərəflərini dəfələrlə pozmağa meylli daşıyıcı olduğunu və Azərbaycan avto daşıyıcılarının adına ləkə gətirdiyini nəzərə alaraq 10 yanvar 2022-ci il tarixindən etibarən R Group Azərbaycan MMC Abada üzvlüyündən çıxarılmışdır. Yəni milli daşıyıcılar onun sıralarında görmək istəmədiklərini açıq nümayiş etdiriblər. Son dərəcə ziddiyyətli bir açıqlama Rəmis Cəfərov deyilən adamın burada izahatı yoxdur, onun fikirləri yoxdur, əziz tamaşaçılar. Nazirlik bir tır sürücüsünü linç eləyir. Yaxşı. Əgər Rəhimz Cəfərov sizin dediyiniz adam idisə, niyə siz o Anar Əliyevə töhmət verib, Malik Əliyevişdən çıxartdınız? Bu məsələyə görədirsə məsələ. Niyə Anar Əliyevə töhmət verib, Malik Əliyevişdən çıxartdı? Hörmətli Rabitə Nazirliyi İkinci bir tərəfdən. Bu 4 dörd tırın 4ü də bura həmişə bədbəxtindir. Bu 4 dörd tırı 4-ünü də bu sürüb, başqa tır sürücüləri yoxdur. Siz süddən çıxmış ağ qaşıqsınız. Siz hər şey doğrandanmış əplaf eləyirsiniz. Rabita Nazirliyi yanında Nəqliyyat Nazirliyi, Rəqəmsal İnkişaf və Dövlət Nəqliyyat Nazirliyin yanında Dövlət Avtomobil Nəqliyyat Xidmətindən Əziyyət çəkən bütün tırsül tırsülücülərə müraciət edirəm. Hamınıza canlı yayın haqqı verəcəm. Gəlin danışaq. Mənim üçün maraqlıdır. Doğrudan da, doğrudan da nəqliyyat xidməti, dövlət avtomobil nəqliyyat xidməti şəffaf işləyirsə, gözəldirsə biz əlimizi qaldırıb təsdim olacağıq. Axı bu boyda davam edən bir sürəç var. Siz adama 15 sutka verdiribsiz. Bu adam dəhli olmayıb. Azərbaycan da elə insan yoxdur. Nəcə olunub siz bu adamı üstünə üstünə gedib, üstünə üstünə gedirsiniz. Adamlar tır, tır tırın üstünə şoğurlar yazdırırlar. İndi torba tikib o adamları səradan çıxartma planı olduğu hiss olunur. Və Rəmiş Cəfərov təkdimi? O 4 dörd tırın 4ü də Rəmişindirmi? Doğrudanmı? O zaman Rəmişi canlı yayına dəvət eləyirəm. Gəl qardaş, gəl bir burada danış görək, əslində nə baş verir. Əslində bütün nazirliklər belədir. İndi sən idarə rəislərinin birini işdən çıxardırsan, birinə də töhmət verirsən, adama da deyirsən ki, Azərbaycan daşıyıcılarına qarar ləkəlidir. Xeyr ola? Ana Rəzayev qarar ləkəlidir, Malik Əliyev qarar ləkəlidir, yoxsa Rəmis Cəfərov qarar ləkəlidir? Biz onu aydınlaşdırmağa çalışacağıq. Rəmis Cəfərovu canlı yayına çağırdıq.